Assalamu aleyküm əziz dostlar. Azərbaycanımızın milli qəhrəmanı Xəqani Aslanovun oğlanları gəlib bizim özəl muxağımızın şəhidlərinə yoluxmaq üçün. Bəli dostlar, Allah rəhmət eləsin, məkanları cənnət olsun. Allah qonaqlarımızdan da Allah razı olsun. Azərbaycanımızın milli qəhrəmanı oğlanlarıdır, Xəqani Aslanovun oğlanlarıdır. Şəhidlərimizin də məkanı cənnət olsun. Allah rəhmət eləsin. Sağ olsun, elə Ramiz qardaşlar, bizim dəyərli qardaşlarımız. Allah onun canı sağ olasın. Bu boyda Muxam kəndinin həqiqətən də dəyərli şəhidlərimiz çox olub. Azərbaycan, yəni şəhidləri çoxdur. Muxaq kəndində şəhidlər çoxdur. Muxaq kəndinin şəhidlərini kimlər ki, bu boyda əziyyət çəkib bu işləri görübsə, sizlər dövlət orqanı, siz sakin, təqiqələməz, hamısına təşəkkür bildirir ki, burada yəni belə bir zəhmətlərin iş görüblər, qəşək dəyərli bir iş görüblər. Məkanlara cənnət olsun şəhidlərimizi, qazilərimizi Allah şəfa versin, kənd əhalisinə də təşəkkürümüzü bildiririk. Çox sağ olun, Allah razı olsun sizdən. Ramız qardaş, Allah səndən də razı olsun ki, çox sağ olun. Hər zaman şəhidlərimizi yad edirsən. Sağ olun. Allah səni var edir. Çox sağ olun. Sən də bizim üçün dəyərli qardaşlar. O kim şəhidlərimizi unutmur, hər zaman onları yad edir. O insanlar bizim başımızı tacdır. Çox sağ olun. Allah səni var eləsin. Siz də bizim fəxrimizsiniz. Çox sağ olun. Biz sizdən fəxr duyuruq həqiqətən. Sağ olun. Çox sağ olun. Sağ olun.